Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xərçəng xəstəliyindən əziyyət çəkən əməkdar artist Tünzalə Əliyevanın vəziyyəti ağırlaşıb. Bu barədə Qaynar İnfoya açıqlamasında aktrisa Ülviyə Əliyeva deyib. O bildirib ki, şiş artıq onun beyninə yayılıb. Hazırda kimyoterapiya olunur. Sağ olsun Milli Onkologiya Mərkəzinin rəhbərliyi. Onu 5 ildir pulsuz müalicə edir, yaşadır. Amma artıq şiş beyninə yayılıb. Ülviyə Əliyeva deyib ki, Tünzalə Əliyevanın xarici ölkələrin birində müalicəyə ehtiyacı var. Xaricdə müalicə çox bahadır. Tünzalənin buna imkanı yoxdur. Ona görə də evini satışa çıxarıb. Xalqımızın gözəl imkanlı şəxsləri ona dəstək olsa, evi də satılmaz.